gizli sual veren insanlar var. Belə bir məxluqlar. Belə bir suallar olur. Kişilər daha çox eşidir bu sualı. Deməli, ilan sənin dostluğun bədənindən dişləsə, bilirsiniz də o sual. Bir əl çatmaz yerindən dişləsə, yəni lapatka ola bilər sən. Sən o zəhəri soğurub ona kömək eləyərsənmi? Qardaş, birinci o sualı ver ilana. Gör, o oradan dişləyərmi? Dolamı süzə məni. İlan belə gör. Dişlə. Yox, yox, mən yolumu gedim, qardaş. Mənlə işiniz olmaz. Dişlə. Dişlə, dostluğu yoxluyuruq burada. Qardaş, məni qatma da, qardaş, məni qatma. Əlləri çıxırıq.